Vəkilin ondan çox vəsadəti var idi, heç biri təmin olunmadı. Rüstəm də bütün vəsadətlərlə razılığını bildirdi. Qeyd elədi ki, karantinin pozulması, 3 nəfərlə biz karantini pozmuşduqsa ki, maskadaydım və məsafə saxlayırdım. Hal-hazırda mən 6 nəfərlik kamerada qalıram. Heç bir qoruyucu vasitə yoxdur. Yəni bu karantin qaydasının pozulması deyilsə, o karantinin qaydasının pozulması olur. Xeyli vəsatət vardı. Polis işçilərinin gətirilməsi, aparılması qaydasının zahalılması. Hansı əsaslarla polisə müqavimət haqqında maddənin iddiama əlavə olunması heç biri təbii ki, təmin olunmadı. Niyə yazmışsınız, niyə ictimailəşdiniz? Belə olacaq da. Biz qanunu az çox bilirik də, biz pozmuruq ki, siz pozursunuz da. Deməli, onun işi inzibati mətab haqqında işdir. Cinayət işi deyil və deməli, həbs etmə imkan tədbiri ilə bağlı deyil. Məhkəmə açıq keçirilməlidir qanunvericiliyə görə. Amma buna baxmayaraq heç kimi içəri buraxmadılar. Hətta belə məhkəmənin həyətində belə buraxmadılar. Şahidlər də qalıb çöldə və media nümayəndələr də qalıb çöldə. Biz polislərə izah elədik ki, biz zala daxil olarkən bütün karantin tədbirlərinə əməl eləyəcəyik, maska taxıb və məsafə qoruyacaq, amma buna baxmayaraq heç kimi buraxmadılar. Baxmayaraq ki, başqa vətəndaşlar rahat keçirlər və məhkəmənin həyətində belə dayana bilirlər, amma bizi heç şahidləri belə içəri buraxmadılar. Hər şey danışaq, müraciətimizin necə olunacaq müraciət.